çıx get. Yaxşı, gedirəm. Amma vaxt gələcək, bu sözlərə görə peşman olasın. Neynirsən? Yiyin mən səni! Xosrov, bura qoy, durdurmuşam! Boğazam səni! Xosrov, özüm aşağıda! Xosrov, bura! Xosrov! Xosrov, mənim səni! Ölməyə çox qaldı mı? Xosrov, mənim səni! Onu öldürərdim. Qubad, yaxşısan? Yaxşıyam. Çıx get, Xosrov. Səni zorlamaq istəyirdi o. Nə danışdım, ona sözdür. Zorlamaq istəyirdi. Anamı da incidir o. Amma mən imkan verməyəcəm sən incitsin. Sakitləş, mənə işin eləmək istəmirdi. Keç, otur, maşını aparım evinizə. Keç. Özüm gedəcəm. Qubad, keç, otur, aparım. Keç. Fərhad. Mən səninlə söhbət eləmək istəyirəm. Mən dinləyərsəm. Əlbəttə. Buyurun. Burada yox. Onda icazə verin, paltarımı dəyişim gedək. Olar. Mənim dostum Fərhadı tanıyırsan da sən. Danışmışdım sən ondan. Aha. Heykəltaraş olan deyirsən də. Demişdin, çox istedadlı oğlandı. Mən deyim, istedad deyəndə ki, mehin dəstək olurdu ona. Sevir. Olsun ki. Mehin həyatın payızını yaşayan qadındı. Yəqin Fərhad da onun sonuncu eşqidi. Məsələ ondadır ki, Fərhad... Fərhad nə? Fərhad Şirini sevir. Nə danışırsan? Bəs... Mehim onu bilir? Hələ yox. İsaləm deyəcə birbirine. Məncə sən
Fərhadla Şirini yaxınlaşdırmaz. Niyə? Qıskandın? Nə əlaqəsi var, niyə qıskanmalıyam ki? Düşünürəm ki, Fərhadla Şirin yaxın olmağı bizim Xosrovla bağlı planlarımıza kömək eləyəcək. Yəni, bizə sərf eləyir. Yox? Fərhad, sənə söz verirəm. O qayaya yol çəkdirəcəm. Sən də istədiyin heykəli yonarsan. Onsuz da o heykəli yonmaq olar. Nə qədər də arzum olsa, hələ ki hazır deyiləm. Olsa da olar, olmasa da. Buyurun, sizi dinləyirəm. Həyatınızı danışırdınız. Əgər baş ağrısı deyilsə. Əksinə, xoşdur. Sizi tanımaq istəyirəm. Maraqlıdır bu duyğusallığın arxasında nə yaşandı. Səncə, başqaları üçün mən kiməm? Hamının çəkindiyi, ehtiyatla davrandığı, hökümlü, zəhimli, məhim varlıq. Amma heç kim bilmir ki, bu qadın bu dünyaya belə gəlməyib. Mən tanınmış ailənin bir əziz, xələf qızı idim. Gözüm açandan valideynlərimdə, böyük qardaşımda başıma dolanırdı. Amma bu həmişə belə olmadı. Elə bir gün gəldi ki, elə bir dağlar, qayalar qəfildən üstümə uçdu. 17 il bundan əvvəl. O gecə hissə qapandım. Az qala özümü öldürürdüm. Sonra da faciə ardınca faciə. Kəş buna əvvəllər deyərdi. Heç olmasa bir əncam çəkərdik. Gör, üstündən neçə illər keçib. İndi neyin emək olar? Haqlısan, dayım. Düz deyirsən. Amma hər şey əvvəlcədən bilə bilsəydik. Dayı, o kimi maşınadır? Bəlkə Xosrovundur. Yox, Xosrov deyil. Əziyyət çəkmirsən, bəlkə bir çay içəsən. Yox, sonraya qalsın. İndi yaxşısan? Hə, indi daha yaxşıyam. Çox sağ ol. Yaxşı. Deməli, burada qalırsan, hə? Hə, burada qalırıq. Bəyəndin? Hə, qəşəng. Hə, anam da gəlir. Bəlkə tanış olasınız? Olar. Bu nədir belə? Sən burada nə işin var? Də
Deməli, Xosrovdan qutardın, oğlumdan yapışdın. Nə danışırsınız? Mən danışmıram. Sənin bibin danışır. Səhər ağzından gələni dedi mənə. Uşaqdan əl çəkin, onu yoldan çıxartırsınız. De, uşaq. Yoldan çıxartdığımız uşaq. Qız da üzə baxı, buraya can gəlib, qoşulub oğluma gəlib evimə qədər. Qubat sənin tayın deyil. Əl çək Qubatdan. Çıx get buradan. Kəs səsini. Kəs dedim. Qışqırma Şirinin üstünə. Sən. Deməli, sən bir yandan hərimi, bir yandan oğlumu əlimdən almaq istəyirsən. Dayı, apar onu. Sən nə tilsim eləmişsən bunlara, kiksinin ağlı çıxıb başından. Gəl. Utanmaz. Şirin, üzr istəyirəm, mən belə olacağını bilmirdim. Onun ağlı başında deyil. Xahiş edirəm, incimə. Xosrov onu yoldan çıxardı. O bu günə qoyub onu. Mən belə gözləmirdim. Yenə deyirəm, üzr istəyirəm. Qubat, ged anayın yanına. Ged. Dayı. Ged anayın yanına. Qızım, nə olmuşdu burada? Bizim ofisdə Xosrov bəylə danışanda Qubat gəldi. Düz başa düşmədi, aralarında mübahisə yarandı. Mən də ayırdım, sakitləşdirdim, gətirdim bura. Xosrov ofisə gəlmişdi. Hə, bibimlə işlə bağlı söhbəti var idi. Bibim olmadığına görə biz ayaq üstə danışdıq. Bir müddət sonra onu öldürdülər. Polis də qardaşımdan şübhələndi. Elə bildilər ki, mənimlə olan münasibətə görə qardaşım onu öldürüb. Qardaşımı həbs elədilər. Adam arasını çıxa bilmirdim. Hər dəfə çıxanda elə bilirdim ki, hamı mənim arxamca pıçıldaşır. Deyirlər ki, bax, o həmin Məhimbanıdır. Qardaşını ona görə həbsə atdılar. O da orada ürəyi dözməyib ölüb. Qardaşının arvadı da bu əzaba dözməyib özünə intihar edib. Məhimbanı isə özü üçün yaşayır, gəzir. Həyatına davam edir. Amma heç kim bilmirdi ki, illərdir bu yükü üzərimdə daşımaq mənə necə çətin idi. Ən yaxın adamlarımın ölümündə özümü səbəb bilmək və buna görə də illər boyu vicdan əzabı çəkmək çox ağır bir yükdür Fərhad. Qızım, mənim Məryəm Gildən başqa heç kimim yoxdur. Cavanlığımda yoldaşımı, evladımı avtomobil qəzasında itirdim. Ondan sonra evlənmədim. Meylimi saldım bacım uşaqlarına. İndi mən çalışıram, qayğı göstərim, küsəndə barışdırım. Kasıb olanda yardım eləyim, kömək eləyim. Ailə müqəddəs bir şeydir. Deyir, bir çəpər aşarsa ona kömək ol, bir ev dağılarsa ona dirək ol. Adam gərək ailənin dağılmasına imkan verməsin. Ailə müqəddəsdir. Tək özününkünü yox, başqasına da imkan verməsin ki, o ailə dağılsın. Evin sütunları möhkəmsə əgər,
Her cürə küləyə, tufana dözər. Narahat olmayın. Dirəyi möhkəm olan evi heç nə dağıda bilməz. Sağ olun. Şirinlə biz tək qaldıq. Özüm böyütdüm Şirini. Hər şey elədim onun üçün. Amma nəticədə öz həyatımı qurban verdim. Mənim həyatım olmadı. Başımı işlə qatdım, yəni idarəçilik, şirkət. Düzdür. Hərdən bir... təsadüfi münasibətlərim oldu, amma... heç bir ciddi sonluğa gələ bilmədik. Hər şey səni görəndən sonra dəyişdi. Səni görəndə elə bir gözüm açıldı, yenidən nəfəs almağa başladı. Sən varlığınla elə bir boşluğu doldurmuşsan ki. İlk dəfədir. Ruhunuzu bu qədər hiss edirəm. Yəqin tanıyırsınız. Şapur mənim uşaqlıq dostumdur. Hə. Sizi Xosrov bəyin yanında görmüşəm. Mən onun şirkətində muavin işləyirəm. Neçə ildir. Çox gözəl. Yaxşı, siz söhbətinizi eləyin. Mən sizə mane olmuyorum. Uşaqlıq arzularından əl çəkmədin də. Nə istəyirsən bu qayada? Mən ondan heç nə istəmirəm. O məndən istəyir. Oo, şair təbiətli sənətkar. Qulaq as, bəlkə gedək nahar eləyək. Burada yaxınlıqda restoran var. Yaxşı yeməklər verirlər. Biz şirkətdən tez-tez gedirik ora. Hə? Qonaq edirsən. Mən neydim? Onda gedək. Düş qabağımı. Burada qonaq sənsin, buyur. Bəli, Fərhad, eşidirəm. Yox, təkəm. Bibi getdi. Necə idi? Şükür, yəqin sakitləşib. Yaxşı, mən də gedirəm evə. Baxım, görüm halı necədir. Xəbər eləyəcəm sənə. Oldu, sağ ol. Beynim əməli başdı qarışıb. Heç nə başa düşə bilmirəm. Bir tərəfdən bibisi gəlib deyir ki, Xosrofa deyin, bizim Şirindən əl çəksin. İki saat sonra Qubad o qızı salıb yanına getirir bizim evimizə. Qubad o qızı gətirməyib. Qız Qubadı gətirib evə. Dayı, nə fərqi var? Belə çıxır ki, o qız xaricdən gələndən düşüb bizim kişilərin canına. Qubad heç vaxt mənim üstümə belə qışqırmamışdı, heç vaxt. O ifritdə qız onun beynini incə aparıb ki, Eyb yoxdur, mən bunun qabağını alacaq. O qabaqdan çox böyüdü.
Elə mən də hiss eləyirdim ki, Quba da ona meyillidir. Bu sevda baş tutmaz. Mən razı olmayacağım. Günü bugün gedəcəyim Mehribanın yanına, deyəcəyim ki, bizim oğlandan əl çəksinlər. Yaxşı, mən də gedirəm səninlə. Yoxsa gedib orada bir hoqqa çıxardacaqsan. Yox, da, ehtiyac yoxdur. Sən Qubadı yola getir. Başa salına ki, o qızdan bizə gəlin olmaz. Evlənmək istəyirsə, mən ondan 100 dəfə artıq qız taparam. Yaxşı, çalışaram. Çalışaram. Alo. O, vara hələ yanındadır. Yox, aparıb qoydum evimizə. Yaxşı dərsin verə bilmədim. Elə deyil, cavabsız qalmayacaq. Onsuz da neçə vaxt yığıram əlindən. Xahiş eləyirəm. Fikir vermə, uşaqdır. Necə yəni fikir vermə? Gah ofisi yandırır, gah gündə min oqqadan çıxır. Bunun cəzasını verilməsə, sabah da quduracaq. Səndən xahiş elədim axı. İşin olmasın. Neynirsən? 5-10 dəqiqə vaxtım var. Sözüm var sənə. Nə söz? Görüşəndə deyəcəm. Yaxşı. Əsmər. Bəli. Acmışam. Bir şey hazıra yiyim. Baş üst. Paltarımı dəyişim gəlirim, yaxşı? Oldu. Bunları yığışdır buradan. At hamısını, biri də qalmasın. Rəddələ gözüm görməsin onları. Yaxşı. Bu da dəqiqədə bir işqə düşür. Gəh deyir apar tulla, gəh deyir gətir yığ ora. Yaxşısı bu da. Bunları atmayayım, qoyum bura. Birdən beyni çönəyə istəyər. Belə. Deməli, Şəkərə lazımdır ki, Şirin Xosrovdan bezib Fərhada meyillənsin. Mənə amma əksi lazımdır. Şirin Fərhaddan aralanıb Xosrova yaxınlaşsın, Şəkər qalsın kənarda. Bəlkə onda mənim qədrim bilir. Fərhadı... Nə? Fərhadı mehinə yönəltmək lazımdır. Burada bir aşbaz var, yaxşı ət yeməkləri pişirir. Yani özün görəcəksən indi, ev yeməkləri. Belə biz... Ev yeməyinin dadını bilir, yax. İndi əzizim, nəyə, bizim də taliyyəmiz belə olub. Bilməmiş ev yeməyinin dadını. Amma sənin şansın var bunu biz atmaya. Haradadır məndə o bəxt? Mehribanuda. Sən alı başdan. Mehribanu ilə evlənirsən, ev yeməyi, ev yeməyi. Ailə öz yerində. Ocaq, qismət olsa uşaq. Başqa nə lazımdır? Hə, heç nə, yemək bir. Ya bilirəm, sənin könlün şirindədir, şirin sevirsən, aydın məsələdir, amma... Fərhad, bilirsən, şirin qlamurdur. Bunlar başqa cür oldu. Mən bilirəm, dalmıyorum. Onun sövgü göyünlə gedir, sən bəyənməyəcək. Ya belə yaraşıqlı maşallah, gözəl gözəl olansın, amma... Tanıram da onları mən. Həm də... Mehribanu ilə evlənərsən, sonra da Şirin ilə də... Nə danışdın? Şirin də unudarsın. Unut Şirin. O... Xaricə gedəcək bu gün sabah. Bax, xaricdən gəlib bu adam, düzdür. 100% oranın xifəti ilə yaşayır. Həm də ki... Bəlkə xaricdə sevgilisi var. O ingilislər deyir, boyfriend. Boyfriendi var bəlkə. Həmin xaricdəki həyatını bilirsən? Yox. Bilirsən? Bilmirəm. Bilmirsən. Salam əleyküm. Soruşmamışam. Soruşmamışam. Onlar yeməyimizi yeyək. Mən də səni xəbərdar edirəm. Nuş olsun. Çox sağ ol.
Sən Mehin xanıma nə kömək edə bilərsən ki? Həyatı sınmış adamlara heç kim kömək edə bilməz. Yalnız ibrət dərsi götürmək olar ki, onun etdiyi səhvləri bir də təkrarlamayasın. Özü də həmişə elə deyir. Bir də deyir ki, çalış həyatda heç vaxt, heç kimə, heç bir sözə inanmayasan. Ümumiyyətlə heç kimə? Əslində düz deyir. Qadın gərək heç kimə inanmasın. Yalnız öz hisslərinə inanmalıdır. Öz içindən gələn səs ona heç vaxt yalan deməz. Ən böyük həqiqətlər qadının ruhunun səsində gizlənir. Görünür, qadının ruhuna yaxşı bələdsən. Təcrübən böyükdür. Qadınlarla ünsiyyətdə təcrübənin heç bir rolu yoxdur. Çünki heç birinin daxili aləmi digərinə bənzəməz. Ona görə də qadınları başa düşmək mümkün deyil. Qadını gərək hiss eləyəsən. Onun içindən gələn səsə qulaq asasın. Yoxsa həyatın illüziyalardan başqa bir şey olmaz. Sən mühim bağından bərk çoxmuş. Hər şeyi qoydum bir qırağa. Axı, hamı Qubada sənin oğlunu bilir. Nə olsun? Necə yəni nə olsun? Bir oğlu ilə yola gedə bilməyən adamı kim ciddiyə alsın? Mənim nüfuzum Qubadla münasibətim üzərində qurulmuyor. Mən millət vəkiliyəm ki, cəmaatın fikri mənim üçün əhəmiyyətli olsun. Mehmanbanı məsələsini nəzərə al. Mən sənin düşmənin deyiləm. Bir şey bilib deyiləm sənə. İndi özünə də vaxt ver, Mehmanbanıya da vaxt ver. Bilmək olmaz sabah nə olacaq, bəlkə ona öyrəşdim. Vaxt lazımdır hər şeyə. Qubad, gedə seyrim var. Vacib deyilsə, gecə gələndə danışarım. Yox, mən indi danışmaq istəyirəm. Vacibdir. Yaxşı, otur. Otur, söhbət eləyim. Katya, çay getir bizə. Buyur. Eşidirəm səni. Mən evlənmək istəyirəm. Evlənmək gözəl fikirdir. Düzdür, sənin üçün biraz teyizdir. Şirinlə evlənmək istəyirəm. Oğlum, mən etiraz eləmirəm, amma... Etiraz eləmirsən, deməli razısan. Razısan, hə? Mən bilirdim. Bilirdim ki, sən razı olacaqsan. Çox sağ ol. Lakin bilməlisən ki, Şirin... Qubad! Qubad, mən sözümü bitirmədim axı. Salam Şirin. Mən anamla da danışdım, o da razıdır. Səndən evlənmək istəyirəm. O hardan ağlıba gəldi? Nə evlənmək? Nə danışırsın, Qubad? Nə, Qubad? Axmaq gədə, sən ağlın saşır deyəsən. Sən bilirsən kimlə danışırsan? Sənin gəlib qulağını it qulağı kimi kəsərəm. Nə evlənmək? Bir də bu nömrəyə zəng eləmə. Şirin sənə danışmaq istəmir.
Eşitdin məni? Səndən kim xahiş elədi ki, mənim yerimə Qubada söz deyəsən? Bəs, mən bura Qubada görə yox, sənə görə gəlmişəm. Mənə görə? Hə, sənə görə. Alo. Alo Şapur. Haradasan sən? Sən mənə lazımsan. Mən ilk dəfədir ki, kiməsə bu sözləri deyirəm. Biz bir yerdə olmalıyıq. Xosrov. Sözümü kəsmə. Bir gün bir yerdə olmağımız kifayət elədi ki, bir-birimizə bağlanıq. Biz mütləq bir yerdə olmalıyıq. Sən mənə lazımsan. Nə qədər etiraz eləsən də, inanmıram. Yox. Etiraz eləməyəcəm. Amma mənim içimdəki hisslərin sənə heç bir aidiyyatı yoxdur. Bilirəm, indi deyəcəksən ki, evlisən, evin eşiyin var. Lazım gəlsə boşanarım. İndi hansısa maniyədir ki? Biz mütləq bir yerdə olmalıyıq. Her şey sana ne cansın, gelir. Hara gedir? Dayı. Dayı, əlində silah var. Nə silah? Dayı. Əlində silahdır, dayı. Dayı, tez elə, sən al. Dur oğlum, tez elə. Belə uşaq oyunları bizə yaraşmaz. Nə sənin 18 yaşın var, nə də ki mənim. Sənin ailən var. Mən bunu qabaqçadan bilsəydim, sənə bağlanmazdım. Axı, kimə necə izah eləyim ki, əslində bizim aramızda heç nə olmayıb. Rəşilə danışma, xahiş edirəm. Əsas budur ki, mən səni sevirəm. Qalan kim nə deyir desin, maralandırma mənə. Orada göz yaşlı qoymuşsan, burada da şirinə rəkə çirirsən. Qubat, neynirsən? Utanırsan sən. Kəs səsini küsük. Sənə danışırsan. Burax silahı, Qubat. Çəkil şirin. Çəkil qabağımdan. Çəkil qırağa. Onun adam öldürən olmaz. İndi yoxlayarıq. Öldürəcəm səni. Bütün var dövlətin də mənim olacaq. Şirin də mənim olacaq. Qubat! Qubat, adam... Şəhət, fayda, fayda, burak! Şapır, şapır, burak tüfəndi! Dayı, burak! Dayı, teyzələ! Şirin də mənim olacaq! Al, görərsən, burak, şapır!
bırak beni. Kaytar. Kaytar dedim sana. Bırak oğlumu dedim. Bırak beni. Oğlumu bırak dedim sana. Bırak oğlumu. Berat. Meryem sen neyin edin oğlum durdun ki? İstediğin oldu. Kumadın deli eyledin. Allah beni. Ulan sen başına oynar şimdi sen. Ha? Ulan hadi. Götüncüsü yüzde cehennem ölüyor burada. Su var. Kubat. Ferhat. Kubat sen ne inersen Kubat. Ana bak sen ne inersin. Ben ne inedim. Yani laf elə. Bir abırçılıq əməlli başladı. Götürdü elektroşoku çıxartdı Məryəm. Ferhat'ın böyründən mi yoxsa boynundan? Haradansa vurdu Fərhad yıxıldı yerə. Gərək görərdin orada dəhşət. Nələr olub nələr. Kaş canlı görərdim. Elə yerləri mənə aparmırsan ki, Fərhad aparsa yemək içməyə. Ayda bir dəfə Fərhadı apardıq, o saatda onu söz söhbət elədi. Bir də olmasın. Hə, olmaz. Qatara bax. Hanım. Buranın şəklini çəkəsən bu mənzərəni. Mən xanım, xahiş edirəm. Məni bir müddət tək burax. Dincəlmək istəyirəm. Özümü çox yorğun hiss edirəm. Fərhad. Axı sən niyə məndən gizlədirsən? Məni yaxşı-yaxşı başa sal, görüm nə olub. Məyin xanım, mən heç kimdən heç bir şey gizlətmirəm. Sənin xəbərin var ki, yalan danışa bilmirsən. Alınmır səndə. Ona görə də mənə düzünü danış. Fərhad. Mən sənin üçün nə edə bilərəm? Gəl sən həkim aparım. Gidək. Ya da yox, gəl belə eləyək. Gedək ölkəmizin gözəl güşələrin birində. Yaxşı, oteldə yer tutaram. Bir yerdə dincələrik. Sənin də başın açılar. Mənim xanım, istəmirəm. İstəmirəm. Əl çəkin. Mən xahiş edirəm sizdən, tək qalmaq istəyirəm. Qubadın psixi problemi var. Axı bilirsiniz. Sənədləri də gördünüz. Sabah da aparıb xəstəxanaya yerləşdirəcəm. Növbəti müalicəsini alsın. Başa düşürəm. Başa düşürəm. Mütləq müalicə olunmalıdır. Restoran müdüründən də ki, narahat olmayın. Danışmışam. Gəlib şikayət ərizəsini geri götürəcəm. Yaxşı. Bəxtiniz gətirib ki, ölən olmayıb. Bir də ki, onun psixoloji durumu yerində deyilsə, niyə onu nəzarətsiz buraxırsınız? Mütləq nəzarət olunmalıdır. Gözünüz üstündə olsun. Sağ olun.
Bu defa daha ciddi muhalice lazım. Bilirim de bunların muhalicelerini de. Biraz da deli edecekler uşağım. Vaktin elinden kiyi kimi de. Hepsine gelebilmiş. Gelip tekrar iğne vurup yatıştıracaklar. Aile bir adam öldürmektense öyle yatsa yaxşı. Dayı onun günahı yoktu. Her şey Xosrov'a göredir, onun günahıdır. Yaxşı, bəs de sen anla. Her şeyi onu bunun boynuna atma. Günah hamımızdadır. En azından ona göre ki onun damarlarında bizim kanımız axır. Bizim kanımız axır. Bəli. Mən Banu xanımdı danışan. Eşidirəm, Məhin xanımdı danışan. Dünən restoranda baş verən hadisə ilə bağlı Şirin xanıma suallarımız var idi. Telefona cavab vermədi deyə məcbur olub sizə zəng elədik. Harda, restoranda? Biz istəyirik ki, o polis bölməsinə yaxınlaşıb bir ifadə versin. Yaxşı. Yaxşı ifadəsini verər. Oldu mənim Banu xanım. Oldu. Sağ olun. Bağışlayın, narahat elədim. Şirin mənə niyə deməyib bunu? Dünən restoranda nə olmuşdu? Dava olmuşdu, hə? Niyə mənə deməmsən? Nə dava? Bilmirsən nə dava? Mənə polisdən zəng eləmişdilər. Dedilər ki, sənin ifadəni almaq istəyirlər. Dünəndən bəri niyə gizlətmirsən məndən? Dünən sənin vəziyyətin olsa yaxşı deyildi. İstəmədim, təzdən həyəcanlanasan. Mən onsuz da gec tez biləcəydim hər şeyi. Nə davası olmuşdu restoranda? Sən orada neynirdin? Kimdən getmişdin? Xosrovla bir yerdə idin? Şirin, nə oyunda açırsan başıma? Bib, bəsdir sən alıb. Bu dəqiqə elə haldayım ki, heç kimə nəsə izahləməyə halım yoxdur. Xahiş edirəm. Deyəsən, vəziyyət nəzarətdən çıxar axı. Yox, narahat olma. Hər şey yaxşıdır. Həm də Xosrovun başı elə qarışıb ki, heç nə vecinə deyil. Əgər şirkətin sənədlərini də, onun gizli hesablarını da ələ keçirsək, Xosrovun axırına çıxmaq çox asandır. Nə gizli hesab? Hansı gizli hesab? Mən şirkətin bütün sənədlərini analiz eləmişim. Bu günlər ərzində. Belə başa düşdüm ki, Xosrovun xaricdə gizli hesablarda ehtiyat vəsaitləri varmış. Mənə elə gəlir ki, bu Məryəmin atasından qalan məbləğlərdir. Deməli, xarici bankda ehtiyat vəsaiti. Amma maraqlısı odur ki, şirkətdə deyil bu hesablar. Çox axtardım, tapmadım. Məncə onu evdə saxlayırlar. Əgər evdə saxlayırlarsa, deməli, bizim onu tapacaq adamımız var. Məryəm. Mən sənə razıyam. Amma yenə çox ehtiyatlı olmalıyıq. Təbii, ehtiyatlı olmalıyıq. İllərlə sizdən uzaq qaldım.
İstirdim sizin yokluğunuzu hissedemeyim. Elə bilim ki, mən xaricdəyəm, sizsə buradasız. Sağsız, həyatdasız. Sadəcə uzaqdasız. Ən çətin günündə gəlib sizə sığınacağım. Amma indi buradayam. Sizə sığına bilmirəm. Elə bir labirintin içindəyəm. Öz-özümlə dil tapa bilmirəm. Özüm-özümü başa düşmürəm. Bu neydi başıma geldi? Kimdi səbəbkar? Özüməm, yoxsa başqasıdır? Hisslər bir yandan, çərçivələr bir yandan, vicdan əzabı bir yandan. Axı, niyə? Nə günahım var ki? Niyə bu labirintin içində azıb qalmalıyam? Niyə bir yol tapıb çıxa bilmirəm? Hansı tərəfə gedirəmsə uçurum, dərə, quyu. Yıxıldınsa əl uzadıb qaldıran da olmayacaq. Hamı günahkar biləcək. Hara gedim? Kimə üz tutum? Kimdən kömək istəyim? Niyə sizə əlim çatmır? Niyə məni qoyub getdiniz? Niyə məni fikirləşmədiniz? Şirin, bəsdir. Özünü uşaq kimi aparma. Biz mütləq görüşməliyik. Dünən söhbətimiz yarımçıq qaldı. Sən mənə lazımsan. Çox qiymətlisən. Mən bu günə qədər heç kimə belə ehtiyac hissi duymamışam. İnan mənə. Heç olmasa yarım saat olsa görüşək. Danışaq. Səninlə üzbəyüz söhbət eləməyə gəldim. Buyur. Bugün məni ittiham elədin ki, Xosrov qardaşın qızını yoldan çıxarır. Amma günah qızın özündə imiş. O Xosrovu yoldan çıxartmaya çalışırdı, alınmadı. İndi də Qubatı tora salır. Nə? Necə? Bilmirəm. Qubat deyir, Şirinlə danışdıq, evlənmək istəyirik. Axı, bu necə ola bilər? Bilmirəm. Özünü türkülüyə vurma. O vaxt özün araya girdin, atasını əlimdən almaq üçün. İndi də qardaşın qızı Qubatı əlimdən almağa çalışır. Bunu heç vaxt görməyəcəksiniz. Heç vaxt.